Salam, hər vaxtınız xeyir olsun. Yeni gündə yeni vlogla hoş gördük hər birinizi. Ötən vlogumda da paylaşım etmişdim. Atanın ad günə yana tort hazırlamışdım ki, səhər atanın ad günüdür, onun üçün hazırladıq. Bugün isə həmin gündür. Seçə bildiyim hissələrini bugünkü gündən də seçiş edib sizlər üçün paylaşım edirəm. Burada toyuqları çıxartmışıq. Yeri toyuqları cırtma edəcəyik. Axşam üçün hazırlıq edəcəyik. Onu da deyim. Yerli toyuqları cırtma hazırlayacağıq. Bir ördək, iki belə broiler belə deyim də toyuğu isə ləvənci hazırlayır ana burada. Onu da deyim, hər birisi hazırladığımız toyuqların öz həyətimizdəndir. Burada ləvənci etdiyimiz ördəklə toyuqları bir neçə gün öncədən turşusunu, alça turşusundan istifadə edirəm. Alça turşusunu, duzun istiyotunu vurmuşdum üzerine. Onu da vurduqda, yəni gözlətdiyi də daha yaxşı olur. Yəni, belə deyim, toyuğun ördəyin canına xopur, ədviyyatları daha yaxşı olur. Belə, burada ana hazırlayır ləvəncilərini. Mən də salat üçün kartofu islatmışdım. Təmiz-təmiz yudum, yer kökü, bir də yumurta hər birisini yudum. Bir qazana yığdım, qoydum qaynamağa, qaynasın salat hazırlamağa. Bir də çuğundur salatı da hazırlayacağım. Çuğundurunu da qoydum əlavə bir qapda qaynasın. Sonra salat üçün toyuğun sinə ətini də duzun istiyotunu vurub ayrıca qaynadacağım. Öncədən qaynadan da duzun istiyotunu da vururam. Birlikdə yəni ədviyyatları ilə birlikdə qaynayır toyuq əti. Belə ləvənciləri yığaq içərisinə, sonra keçək digər cığırtmanın ətinin də ayrıca doğrayıb qaynadacağıq. Dolmaları da ötən blokumda biçmişdim, yəni bir gün öncədən biçib soyuducuya qoymuşdum. Belə onu da qoyacağıq bişməyə. Sonra gün ortaya bu arada əti də çıxartmışam. Buzu açılsın, yemək çiftdə, yəni yemək hazırlayacağım. Sulu yemək hazırlayacağım çiftdə. Belə. Və qızlar, keçdim salatları hazırlamağa. Bu arada gün ortaya yemək də hazırladım. Sulu yemək etmişəm, çiftə yemək etdim. Sonra dolmanı da ötən vlogumda biçib qoymuşdum soyuducuya. Dolmanı da qoydum, üzərinə çıxana qədər su əlavə etdim, qoydum bişsin. Yeməyimiz də artıq yəni hazırdır. Demək olar ki, salat edib yeməyimizi də yeyəcəyik. Qaynımcıl də bizdədir. Ad günü axşama yeməkləri yəni falan hazırlayırıq deyən gün ortaya sulu çiftdə yeməyi hazırladım. Belə, cırtmanın toyuğun da ətini ana doğradı. Qoydum qaynamağa onu da. Sonra burada keçdim salatları hazırlamağa. Əvvəllər salatı hazırladığında mən bir padnosa belə deyim, hər bir ərzaqları rəndələyirdim. Burada bu səfər kartofu biraz artıq qaynatmışdım. İkisini ayırdım, götürdüm. Belə, hər dəfə bir padnosa yedirdim. Ancaq bu səfər ərzaqları çox idi deyən ayrı-ayrı qablara etdim, kökünü rəndələdim, toyuq ətinin, yana sinə ətinə əlimlə bitib ditdim, kartofunu da rəndələdim, yumurtasını da rəndələdim. Burada əvvəl bu salatı hazırlayıram, sonra isə keçəcəm çondur salatını hazırlamağa. Çondur salatına qozu da doğramışam, bol qozu da üzərinə içərisinə əlavə edəcəm. Belə salatları hazırlayım, üzərinə belə yana şüyüd doğradım, yudum, şüyüdləri yuyub qurladıqdan sonra üzərinə bir hissəsinə şüyüd doğradım, bir hissəsinə toyuq sinə, yəni didilmiş ətimdən əlavə etdim.
Belə, yəni bacardığım qədər üzərinə fərqli-fərqli görünüşlər verdim, amma həmin hissələrini çəkmədim. Dediyim kimi, hərisindən seçə bildiyim qədər biraz seçib sizlər üçün paylaşım etdim. Salatları hazırlayaq, sonra keçək digər işlərimizi görməyə. Belə salatları hazırladım, cırtmanı soğanını da doğradım, dolma da artıq yavaş-yavaş pişir, cırtmanın ətini də, yəni toyuğun ətini də doğrayıb qaynatmışdıq, bu da hazırdır. İndi soğanı qovrulsun, saralana qədər, yəni qızılı rəngə dönənə qədər qovurub, üzərinə ətini dökəcəyik, duzunu vurub, biraz da soğanla qovurub, sonda üzərinə yumurta vururuq, vuracaq. Bir də burada da mən düyünü isladıram, yudum təmiz-təmiz suyunu süzdüm. Isladıram, isladı qalsın biraz.
Yeməkləri salatlarda falan da yeməklərdə çalışıram. Yəni axşama əgərsə bizdə qonaqlıqdır, ad günümüdür, yəni bayramdımı, çalışıram həmin günü. Yəni səhər-səhər salatları, yeməkləri elə həmin günü bişirək, yəni hazırlayaq. Bu səfər isə bir gün öncədən dolmanı biraz artıq etdim. Bir gün öncədən büküb, rahat olsun deyən, yəni bu gün üçün günü rahat olsun deyən dolmanı büküb qoydum soyuducunun yuxarı gözünə. Amma belə mən çox vaxt demək olar ki, həmin günü, hər bir şey həmin günü bişirirəm. Salatlarda, yeməklərdə həmin günü hazırlayırıq. Belə, yeməkləri hazırlayaq, sonra keçəcəm süfrəni hazırlamağa. Və başladım süfrəni hazırlamağa. Bu arada eltilərim də bizdə idi. Tortda bişirib eltim gətirmişdi. Əllərinə sağlıq. Çox gözəl idi. Dadı da qəşəng idi. Görünüşü də çox gözəl idi. Əllərinə sağlıq olsun. Çox sağ olsun. Belə, bu da mənim tortum idi. Ötən vlogumda çəkiş edib göstərmişdim. Paylaşmışdım sizlər üçün. Və süfrəni hazırlayaq. Yeməyimizi çəkəcəyik. Sonda isə tortumuzu da kəsib. İçini biraz da dosta çəkiliş etmişəm. Nə qədər görsənə biləcək bilmirəm. Amma çəkiliş eləyib yerləşdirmişəm içərisinə videonu.
Ve yemeğimizi yedik, yığışdırdıq. Bu arada göz haqqımızı da halal edin hər biriniz. Sonra keçdi çay süfrəsinə. Burada hər bir demək olar ki, hər bir evdə belə olur məncə uşaqlı evdə. Allah hər birinə canını sağlam etsin. Tort kəsmə, şam piləmə mərasimi hər dəfə, yəni hər biri mütləqdir ki, şamı piləməlidir. Burada da atamızın 65 yaşı olur, yubileydir. Allah sağlam ömür versin, can sağlığı versin. Neçə gözəl birlikdə yaşlarını qeyd edək inşallah. Burada videonu sonlandırıram. Videonu izlədinizsə, izləyib bəyəndinizsə, bəyəni işarəsi qoyub abunə olmağı unutmayın. Öncədən hər birinizə dəstəyiniz üçün, gözəl şərhiniz üçün təşəkkür edirəm. Sağ olun, sağlıqla qalın, gələn videolarda görüşmək üzrə.